Xankəndi şəhərində yerləşən 122 saylı Xankəndi seçki dairəsinin 14 saylı seçki məntəqəsindəyik. Bu seçki məntəqəsində də səhər saatlarından başlayaraq seçici fəallığı müşahidə olunur. Artıq günorta saatları olmasına baxmayaraq seçicilərin böyük bir hissəsi seçki prosesində iştirak edib. İndi siz kadrlardan da seçicilərin nə qədər fəallıq göstərdiyini görürsünüz ki, artıq səs vermə hüququndan istifadə edən seçicilər növbə şəklini alıblar ki, artıq bu seçki məntəqəsində nə qədər seçici aktivliyin, fəallığın olduğunu göstərir. Qeyd etdiyimiz kimi, Xankəndi şəhərində yaradılan bu seçki məntəqəsində ilk dəfə olaraq səs verilir. Ümumiyyətlə, Xankəndində ilk dəfə olaraq ki, səs verilir və Xankəndində səs verənlərin böyük bir əksəriyyəti Xankəndinə iş üçün ezam olunmuş şəxslər və Xankəndi şəhər sakinləridir. Məntəqədə həqiqətən seçki prosesinin demokratik və şəffaf keçirilməsi üçün çox böyük şərait yaradılıbdır. Siz məntəqədə yaradılan şəraiti görürsünüz ki, ən yüksək səviyyədə şərait yaradılıb. Bundan başqa seçki prosesini müşahidəçilər də izləyir ki, burada əyləşənlərin hamısı yerli müşahidəçilərdir. Ancaq bir qədər əvvəl məntəqəyə xarici müşahidəçilər də gəldi. Türkiyədən, Qazaxıstandan olan müşahidəçilər bu seçki məntəqəsində seçki prosesini izlədilər. Onlar da öz növbəsində bildirdilər ki, həqiqətən də çox yüksək səviyyədə seçki təşkil olunub və seçki davam edir. Qeyd edək ki, Xankəndi 14 saylı seçki məntəqəsində 300 nəfərə yaxın seçici qeydə alınsa da, ancaq məntəqə sədrindən aldığımız məlumata görə seçicilərin sayı olduqca çoxdur. Çünki çıxarış vərəqəsi alan seçicilərin əksəriyyəti Xankəndində yerləşən seçki məntəqəsində səs verdilər. Bu da seçicilərin sayının bir qədər çoxalacağını xəbər verir. Gecə seçkilərdir, seçkili bu günləri. Çox xoş gəlmişsiniz. Xocalıdayıq, işğaldan azad edilən Xocalı torpağında. Bugün Xocalıda başqa bir əhvalatə, başqa bir coşku var. Xocalıda sözün əsl mənasında seçki avahavası, sevgi dolu, seçki coşku var. Hal-hazırda Xocalı rayonunda yaradılan 106 saylı seçki məntəqəsindəyik. Məntəqədə səhər saatlarından etibarən seçkiyə start verilir. Səhər saatlarından seçki məntəqəsi seçicilərin üzünə açılıb və həqiqətən də səhər saatlarından etibarən məntəqədə böyük seçici aktivliyi müşahidə edilir. İndi siz seçicilərinizi görürsünüz ki, məntəqəyə üstən seçicilər məntəqəyə daxil olan kimi seçici siyahısında öz adlarını yoxlayırlar. Daha sonra komissiya üzvlərinə yaxınlaşırlar, seçki məntəqəsinin sədrinə yaxınlaşırlar, bültenləri alırlar və müstəqil şəkildə gəlib öz namizədlərinə təqdim edirlər. Gördüyünüz kimi seçki məntəqəsində də normal və şəffaf seçkilərin keçirilməsi üçün demokratik seçkilərin seçimi hər cür şərait yaradılıb, seçki məntəqəsində səs vermə otaqları yaradılıb, ki, baxın səs vermə otaqlarında insanlar öz istədikləri namizədə müstəqil şəkildə təqdim etdikdən sonra bax bu seçki qutusuna səs bültenini atırlar. Gördüyünüz kimi hal-hazırda da məntəqədə böyük canlanma yaşanır. Qeyd edək ki, məntəqə üzrə 540 seçici qeydə alınıbdır və o cümlədən seçicilərimizin müşahidəçilər dedik. Baxlı masada əyləşən insanlar isə müşahidəçilərimizdir ki, bax gördüyünüz kimi müşahidəçilər də seçiciləri açıq aydın şəkildə izləyə bilir. Bundan başqa media nümayəndələri də məntəqədədir. Hal-hazırda seçki kabinətimizin səs vermə hüququndan istifadə edən vətəndaş görürsünüz ki, vətəndaş öz səs vermə hüququndan istifadə etdikdən sonra müstəqil və demokratik şəkildə seçki qutusuna öz bültenini atır. Doğrudan da Xocalıda bugün sözün əsl mənasında seçki avahavası, seçki əhvalatı var və siz seçicilərin nə qədər aktiv olduğunu görürsünüz. Hələlik sizdən bu qədər. Biz Xocalıda seçki məntəqəsində 106 saylı seçki məntəqəsindən ən son
görüntüləri siz tamaşaçılarla bölüşdük.